Hamıya salam aleyküm dostlar. Sizden Zoniva bugün de uşağı var demeli. 10 tane 10 manatlıq poz kazan almışam. Demeli böyük uduş 200 bin manat şans yağış. Şimdi çok seyredecek ki mən sponsoru falan edeyim. Yox, geç, bu sponsorluq deyil. Prosto bu günler mənim işim var edəcəm tərəfdə. Kişime dedi ki, geç, bunu al, 200 mini götür. Yəni sənin yüzünden o yağır. O kadar təriflədi ki, yəni bu təzə böyük uduşları. İstədim geç, evi de koyayım satışa, maşını da koyayım satışa. Hamısını buna yatırın. Deməli bu günlər uşaq var 10 dənə almışıq. Baxın göstərim. Sıra videonun altında başlamayın da yenidə. Qardaş niyə yalan danışırsan? Zaten 5 dənə də burada da al sənə. Heç biri pozulmayıb. Daha bu da pozulmayıbdı. Deməli buradakı tema nədir? Baxın burada yəqin ki fokus alacaq. Burada deməli 100 manat, 200 manat bonus və 500 manat bonus və burada çıxan rəqəmləri biz pozuruq. Əgər burada çıxsa və altındakı məbləği biz götürürük. İnşallah bu günləri heç olmasa bir necə deyim? Yəni 5 manat udalıq. Deyir ki burada 5 manat falan olmur. Minimum 20 manat uduşdu. Baxaq düz deyir. Bilmirəm. Yox, burada minimum 10 manatdır. Bax. Küləklədi, qardaş, küləklədi. Minimum 10 manat imiş burada. Nəysə, başlayaq uşaqlar. Uşaqlar, mən poz qazanları pozmamışdan qabaq sizdən xahiş edirəm ki, videoya like qoyub kanala abunə olmayı yaddan çıxartmayın və bizim Telegram səhifəmizi uşaqlar follow atın. Sizdən xahiş edirəm. Çünki Telegram səhifəmizi qaldırmaq istəyirik. Onu da təbii ki sizin sayenizde kaldıracaq. Neyse, çox da uzatmayacağım getdiyi videoya. Deməli uşaqlar, başlayırıq pozmağa. İlk olarak gəlin bundan başlayaq. Bu nəsə qımışır. Nəsə qımışır, yolu qaraş. Ataq getdiyi. Bu ışıq mənim gözümü kör edir. Çox güclü uşaq bu tripod. Yani konkret görmürəm de. Telefonu da bir görmürəm. Hara baxın. Bəli, telefondan çəkirəm mən. Deməli, neyin edirik? Birinci bonusları silək. Yo yo, birinci bonus yox. Bonusları axıra saxlayacağım. İlk olaraq rəqəmləri silək. Dava getdi ya qardaşım. 20 qəpiklə silirəm. Yo yo, 10 qəpiklə silirəm. 10 manatlıq şeyi 10 manat 10 qəpiklə silərlə çaşıb gedəcəm 10 manatını. Mənasız olacaqdı. 100 manatlıq. Deməli 500 manatlıq çıxdı bir dənə. Yəni uduş deyil də prosta, yəni bu rəqəmlərin altındakı uduşu mən götürürəm. Elə bir şey. Yəni pozanlar bilirdi. Yəni bu videoda onu ona görə baxıblar görməli. Görəsən Johnny nə oldu? 200 min manat. Aha, neçədən 200 min çıxdı burada? 2 dənə 200 minimiz var. İndi buradakı rəqəmlərdən birini tutsaq 200 mini götürürük yəni. Onda 10% desən bir yerə gedir. 180 min manat mənə pul verirlər. İndi uduş rəqəmlər. Dava getdi. Heç olmasa da var 100'lik ver. 16, 15. Yox, ya, bu uduşsuz çıxacaq. 100 saat. Milyon faiz üçün bilirəm ki, bu uduşsuzdur. İndi bonusu silək. Save. Jeton. Pul işarət çıxmalıdır mən belə. Aha. Bu uduşsuzdur. İlk biletimiz uduşsuz getdi. Getdi ikinci biletə. Dava, ya Allah, partladaq bir dənə. İndi isə bonusdan başlayıram. Jeton. Bank. Pul ağacı. Pul ağacı neyin yerəm, alman. Getdi uduşdu rəqəmlər. Uduşdu rəqəm. Bir dənə partlatdan nə olur? Bir dənə partlat mənim vəziyyətdən çıxartdı. 100 manat az pul deyil də yəni indi. Cəmat 10 gün işləyir ki 100 manat pul qazana. Mən də belə gic-gic şeylərə verirəm. Getdi. 42. 42 yoxdur. 17, 15, 30, 28. Hələ ki uduş yoxdur. 47. 46 ilə 48 var amma 47 yoxdur yəni. 24, 21, 13, 40. Bu da yararsız kart. İkinci də yararsız qaldı 8 dənə 10 manatdır. Yəni bir dənə bunu pozanda oju ürəyim gedir də. Çünki 10 manat elə bir atıram zibilə. Ya heç olmasa bunu gedib dəyişə bilsəydim makulaturada zaten ağır olsaydı. Heç olmasa kilosunu 5 qəpikdən satardım. Getdi üçüncüsünə. Siz də heç olmasa ona kimi like edin bir video, comment sat yazın. Yəni yazın da bu boş şeydir nədir. Da söyüş deyə yazmayın da, yəni söyüş lazım deyil. Getdi bonusa. Birinci bonus uğursuz, ikinci də, üçüncü də uğursuz. Çox gözəl. Yəni bonusdan onsuz da çıxmayacaq, yəni 500 manatdan başqa şey çıxmaz. Məndə o bəxt yoxdur yəni. Bəxtim olsaydı bir normal saqqalımı çıxardı. Nə qədər komik. Ya çıxmayacaq. Bundan da verməyəcək. Bu rəqəmlərindən bilmir elə. 47. Aha 15. Bir dənəsini tutuzdurdum uşaq var. Onu da qıraqda şəkildə görəcəksiniz. 15 15.
Nə qədər çıxar inşallah. 10 manat çıxacaq deyəsən. Gəl pozum hələ ki, davam edeyim. Bəlkə bir dənə də çıxdı nəsə. 36 saat, 43 yoxdur hələ ki. 35, 18 də yoxdur. 40, 44, 31, 28. Yox. Nə var, normal nə pul verdi? 500-dən zaddan verdi. 15. 10 manat pul. Cəhənnəm. Sonrasa bir dənə kartı qutardıq. 10 manat uduş. Qradons çəkin göstərsin. Mən niyə dururum ayağa? Bir dənə onluğumuz var. Getdik bonuslara. Bonus. Bir dənə bonus verir. Qutardı mən bizi bildən. Bonus verməyəcək. Bonus həyatı boyu verməz. Uduşu rəqəmlər. Getdik uduşu rəqəmlər. Aha. 19, 34, 21, 47, 17. İnanıram ki, çıxacaq bundan nəsələ. 32. Məzələri bu rəqəmlər məndən. Oğuşda elə yaxı rəqəm çıxır ki, yəni. Özləri elələr, bunu bilmirəm. 31, 12, 21. Ona bax, oxşadı o rəqəmləri. 40, 43, 48. Heç nə. Bu da zibil. Hələ ki, 10 manatımız var. 4 dənə pozmuşam. 30 manat ziyan, 10 manat qazancı. Əvə, partladır da qəşə. Həmişə Johnny partladı bonusdur. Getdi. Birinci bonus 500 manatı pozuram. Onun seçinə çıxmayacaq. 200-ü pozuram. Bundan deşinə çıxmadı. Ay, elə bildim puldur. Sandıq çıxdı. Bu necə şeydir? Ava. Gedək, qəraş. Nə var, var. Ava, getdi. Videonu da çox uzatmayacaq. 9, 40. Aha, 48. 10 manat. 48, 48. 10 manat, qəqəşim. 37, 13. Bir dənə armağın şey verir, dənə olar. 25. Öyle bildim 25 var idi burada. 32, 12, 22, 42. 10 manatda bundan 48, 48 şahır tuzdurduq. 20 manatımız var. 20'lik cibidədir bu dəqiqə. 5'ini pozduq. Qaldı 5'i. Getdi şahır. Bonus verməyəcək. Onçıdır. Bonusu yalanlar. Vaxtımızı itirməyək. Getdik. Uluşu rəqəmlər. Patlat getsin buraları. 45 çıxdı. Buna bax. Oy, bilmən necə səbələn pozura bu. 25. 11. 40. 43. 38. Heç nə. Heç nə verməyədi. Sağ ol, qardaşım. 60 manatlıq şey silmişik. 20 manat zəmi qazancımız var. Getdik. 7-ci də bu, hə? 4, 6, hə, bu 7-dir. Birinci bonus 500-ü pozuram. 200 məzələ. Hara 200, hava? Hara mən 200 yələyir? Bilə, özümü pis çıxar. Üzürlü sənəsiz, Allah. Ağzımdan quş bıraxdım, arada quş çür. Olan şeydir, yəni, vizi çəkirik, deyəni. Ona rəqəmlər, deyə var. Aha, 32. 32, 32. Nə olur, bir dənə 500-dən, 1000-dən zaddan bir. Bu da 10 manat. Elə ancaq 10 manat verərsən də, sən artıq vermərsən ki, sənə tapışırı bular. Milçəyə bay, yeri gedə oyna. Qəşər şahı, bir dənə də onluğumuz var. 30 manatımız var. Qaldı 3 dənəsi. 3 dənə. Ya Allah, getdi. Bu milisəyə dəsə bilən pozulur eməm. Bugün qoymuyor, bir mənə yatmamı milisəyə. Evdə bilə milisə öldürən də yox ki, qoyum aşırdım onu evdə. Getdik. Ona bu stolun gününə bax. Davay. Bonus ver də bir dənə yüzdüyü nə olar. Bonus heç vermir, heç. Uduşur əgəmlər. Davay, getdik. Nə olar? Bir dənə içimiz 200 minə partladaq da. Həyatda bir dəbə şansım getirsin, davay mən. Bu nə deyə olar? Həmişə ziyan eləmişəm. Mən haradasa bir poz qazan, yəni almışam bir 2-3 minlikdə haradasa video çəkmişəm mən onu. İndi eləsə var, video çəkməmişəm. Heç çox bəxtim gətirmədi. Ona bax, 47, 49 var, 48 çıxdı burada. Mən necə səbələn pozura oldum mən. Yo, çıxmarsan. Olmaz elə şey. Ona bax, 36 çıxdı, 38 var idi. Bu da zibil. Son ikisi uşaq var. Kondisionerdə söndürmüşəm, belə çox istifadə otaq.
Nə var bonus? Bir də neçə olmasa bonus verir. 100'lük verir. Cəhənnəm 500 də istəmirəm, 200 də istəmirəm. Belə pul qabı nədir? Ava pul kisəsi. Belə bu nədir? Pul qazanı. Pul qazanıyır. Haradan fikirləşim ya bu adları? 14 ton abi. 14 burada çıxıb 13 verir mənə. 36, 38. Milçəyə bax. 37, 39. Çıxmarsan abidən çaşarsan. Çıxmadı. Son axırıncı biletimiz və cəmi 30 manat uduşumuz var. Yəni 100 manat xərcdir. Zordur da uşaq. Əgər pul itirmək istəyirsən, belə bir şeylər ala bilərsiniz. Bonusları silirəm. Bonus verən deyil. Cəmat necə bundan qazanır? Mənə çatmır da qardaş. Bilmirəm. Bunlar belə botlara düşür o. Kimə düşür? Çıxmayacaq. Bu da uduşu çıxacaq. Özüm elə deyirəm ki, bəlkə nəsə çıxardım. Yox, aha 41. 41. Uşaqlar 41, 41. Nə var, normal bir şey ver. Nə var? 20 manat. Bura da düşür. 50 manatımız var rahat. 11. 44. 40. 47. Bundan da 20 manatımız uşaqlar. 41-41 tutuzdurduq. Qəşək. Azor da heç olsa 5-inin pulunu çıxartdım. 5 dənəsi ziyan. Bu zibildir. 5 dənə də udu. Yox 4 dənə. Yox 6 dənəsi ziyan. Riyaziyyat müəllimim çox güclü olub. 4 dənəsindən 50 manat uduş. Zor da 50 manatda ziyan. Super. Patladırıq qəşək. Belə getsə biz ev zadda satacaq. Maşın zadda satacaq. Belə şey var. Belə bəx. Belə bəx də var bu deyək. Nəyəsə uşaqlar, nastroyeniyamızı pozmuruq. Sizə də bir şey deyim. Əgər bu videoya 10.000 like gəlsə, mən 100 manatdan 200 manada yox, 500 manada yox. 1000 manatlıq böyük uduşdan alacaq. Yəni 100 dənə edir də böyük uduş. Videomuz da çox uzun olacaq. Videomuzun uzun olmağını və maraqlı olmağını istəyirsinizsə, bu videoya 10.000 like gəlsin. 10.000 like gələndən sonra qardaşımız gedir 1.000 maddiyana girir. İndi bəlkə düşərdə, indi bəxt olar, bəlkə 200 minutduq. Bəlkə nə bilim, bax ki, 1 manat tutmadıq. Amma yox, çıxacaq 1.000 manatlıqdan ən azı bir 100-150 manatlıq yəqin ki, çıxar. Düzdür, məndə o bəxt yoxdur. Amma yəqin ki, çıxardı, yəni bəxtimizi sınıyıq. Onsuz da bu bəxt oyunudur. Nəyəsə uşaqlar, video xoşda gəldisə, videoya like qoyub, kanala abunə olmağı yaddan çıxartmayın. Və əsas da məqsədimiz YouTube-umuzu qaldırmaq. Instagram səhifəmizi və Telegram səhifəmizi qaldırmaqdır. Ona görə də bu 3 sosial şəbəkədə bizi izləməyi yaddan çıxartmayın. Öpürəm sizi, özünüzə yaxşı baxın. Sağ olun uşaqlar.